Qurbanov Zəkəriyə. Biləsuvar rayonundanam. 6 aydan sonra 30 yaşım tamam olacaq. Birinci qrup gözdən əliləm. 2010-cu ildə orta məktəbi bitirdim və sənədlərimi verdim İncə Sənəd Universitetinə. Qabiliyyət imtahanından kəsildim. Pul vermək lazım idi, mənə kasıb oğlan təsəvvürümün. Başda qalmaq üçün haransı oxumalı idim. Mən götürdüm, yazdım, bir sıra kollecləri yazdım. Bakı Sosial Pedagoji Kolleci məktəbə qədər təlim və tərbiyə fakültəsi. Oranda yazmışdım. Getdim, düşdüm ora, pulsuz. Çox yaxşı oxudum, nəticədə qırmızı diplom aldım. 2014-cü ilin may ayının 11-i imtahan verdim və 388 bal yığdım. Sonra düşdüm Bakı Dövlət Universitetinə, Kitabxanaçılıq, İnformasiya Fakültəsinə. İlk 15-20 gün çox əziyyət çəkdim, yəni tələbələri tanımaqda, auditoriya öyrəşməkdə. Birinci kurs çox çətin keçdi. Düzdür, sağ olsunlar, qrup yoldaşlarım oxudular, elə indi də kömək edirlər. Siz təsəvvür ki, imtahanlarda həmişə yəni, kömək edirlər ki, mən daha yüksək qiymət alım. Elə olur ki, valla özləri çox aşağı qiymət alıblar. Amma mənə kömək edirlər, mən onlardan yaxşı qiymət almışam. Biz universitetin nə həyətində, nə içərisində sərbəst hərəkət edə bilmirik. Kimsə bizdən tutmalıdır. Ancaq biz özümüz sərbəst hərəkət edə bilərik axı. Azərbaycanda 600 mindən çox əlilliyi olan şəxs var. Onlar üç formada təhsil ala bilir. Evdə, xüsusi müəssisələrdə və inklüziv təhsilə cəlb olunmaqla. İnklüziv təhsil anlayışı adı altında təhsilin hər bir insan üçün əlçatan olması nəzərdə tutulur. Uzaq yaşayış məskənlərində olan uşaqların təhsilə cəlb olunması, kimsəsiz və atılmış uşaqların təhsilə cəlb olunması, hətta bu sahələr də əhatə olunur. Amma təbii ki, Azərbaycan bir qədər fərqli bir ölkə olduğundan belə bir prinsiplərə qəbul eləmir. Ölkədə ilk dəfə 2005-ci ildə inklüziv təhsilin inkişafı dövlət proqramı qəbul olunub. 2009-cu ildə yekunlaşan proqram çərçivəsində Sumqayıt, Bakı, Mingəçevir və Yevlaqda 268 uşaq məktəb və məktəbə qədər təhsilə cəlb olunub. Proqram bitdikdən sonra onların təhsili yarımçıq qalıb. Ali təhsillə bağlı indiyədək dövlət proqramı icra olunmayıb. Universitet təhsili alan əlilliyi olan şəxslərin ümumi statistikası yoxdur. Yalnız ADA Universitetində inklüziv təhsil mərkəzi fəaliyyət göstərir. 2015-ci ildə Xəzər Universitetinin təşəbbüsü ilə Ali Təhsil Müəssisələrinə İnteqrasiyanın təməli qoyulması ilə bağlı Tempus layihəsi keçirilib. Layihə çərçivəsində 6 universitetdə 50 olan tələbələr üçün mərkəzlər yaradılıb. İkisi Bakıdadır, biri Xəzər Universiteti və digərisi Azərbaycan Dövlət İqtisad Universiteti. Həmçinin Sumqayıt Dövlət Universitetində, Gəncə Dövlət Universitetində, Lənkəran Dövlət Universitetində və Naxçıvan Dövlət Universitetində hal-hazırda əlilliyi olan tələbələr üçün mərkəz fəaliyyət göstərir. 2017-ci ilin statistikasına əsasən, bu universitetlərdə ortalama 62 əlilliyi olan şəxs təhsil alır. Layihə çərçivəsində həmçinin müəllimlər və tələbələr üçün təlimat kitabçası hazırlanıb. Biz göstərdik ki, kömək yox da, biz onlara dəstək, yardım eləsək, onlara uyğun şərait yaratsaq, onlara uyğun olaraq avadanlıqlarla təmin etsək, əlilliyi olan şəxslərin heç kimdən köməyə ehtiyacı olmayacaq. 2017-ci ilin statistikasına görə Azərbaycanda 65.482 nəfər sağlamlıq imkanları məhdud uşaq var. Onlardan 9.355 nəfəri evdə, 2.558 nəfəri uşaq xüsusi məktəblərində, 2.725 nəfər isə xüsusi internat məktəblərində təhsil alır. Bu o deməkdir ki, 50 mindən çox uşaq bu və ya digər şəkildə təhsildən kənarda qalıb. Dövlət müəssisələrindən başqa sağlamlıq imkanları məhdud uşaqlar üçün pullu xidmət göstərən mərkəzlər də var. Burada inklüziv təhsil məktəbə qədər sinifdən başlayır.
çox az sayda valideyn bizə dəstək olur bu sahədə. Ya qəbullanmırlar ümumiyyətlə uşağın problemini, yaxud qəbul etdikdə belə müəyyən dəstək göstərmirlər. Sağlamlıq imkanları məhdud uşaqları müəyyən fərdi korreksiyadan sonra biz qrupa salırıqsa, sağlam uşaqların qrupuna saldıqdan sonra artıq iş düşür növbəti valideynlərə, sağlam uşaqları sahib olan valideynlərə ki, onlar bizə dəstək versinlər ki, biz sağlamlıq imkanları məhdud uşaqların bir geçliyə. 2017-ci ildə UNICEF-in dəstəyi ilə ibtidai təhsil səviyyəsində inklüziv təhsilin tətbiqi layihəsi keçirilib. Layihə çərçivəsində 40 uşaq inklüziv təhsilə cəlb olunub. Sağlamlıq imkanları məhdud uşaqların inklüziv təhsilə cəlb olunması üçün müəyyən meyarlar var. Bu meyarlara əsasən Təhsil Nazirliyi yanında Psixoloji Tibbi Pedagoji Komissiya seçimidir. Seçim hazırda məktəblərdə boş yerə uyğun aparılır. Həmin seçim cəmiyyətin sosial tələbatına uyğun deyil. Hazırda biz görürük ki, ildən ilə problemli uşaqların sayı artır və bu uşaqların məktəb təhsilə olan ehtiyacları da təbii ki, artır. Təhsil haqqında qanunvericiliyə indiyədək inklüziv təhsil haqqında maddə daxil edilməyib. Qanunvericiliyə görə sağlamlıq imkanları məhdud şəxslər təhsil prosesində köməkçi ilə təmin olunmalıdır. Amma bununla bağlı dəqiq standart yoxdur. Bu, inklüziv təhsilin özünün qaydalarını irəli gələn bir məsələdir ki, inklüziv sinifdə təhsil alan hər bu uşağın yanında defektoloq, pedagog defektoloq olur və buna görə o dövlətdən əmək haqqı alır. Bu, belə olmalıdır. İndi burada o defektoloqun uşağın əlilliyini, xüsusiyyətlərinə görə seçilməsi, hansı ixtisaslı kadr olması məsələsi də hələ həll olunmamış qalır və qeyri-müəyyəndir. 2017-ci ildə 2018-2024-cü illərdə inklüziv təhsilin inkişaf proqramı təsdiq olunub. Proqram öncəkilərdən fərqli olaraq təhsilin tüm pillələrini əhatə edəcək. İnklüziv təhsil üzrə qəbul olunmuş qərarları, fərmanları, əmrləri nəzərdən keçirsək, bu zəngindir. Yəni, müxtəlif istiqamətlərdə qərarlar qəbul olunubdur. Onun həyata keçirilməsi ilə bağlı, yəni, real hərəkətlərin diqqət mərkəzindən saxlanmasına ehtiyac var. Mən düşünürəm ki, bu bir bilavasitə maliyyə məsələləri ilə bağlıdır. Bir tərəfdən xüsusi şəraitin yaradılması, digər tərəfdən bu uşaqlara müvafiq kadrların ayrılması, məktəblərin sayının artırılması. Bu baxımdan hesab edirəm ki, tərəddüdlər var və gələcəkdə bu sahədə çox ciddi işlər görülməlidir. Əks halda biz bu uşaqları yəni mövcud problemlərin aradan qaldırmaq üçün onlara kömək eləməsək, onlar gələcəkdə tam şəkildə əlillik pensiyasına namizəddirlər, dövlətin büdcəsinin asılı bir insanlar olacaq və cəmiyyət üçün də onlar yəni kifayət qədər inkişaf eləməmiş insan olaraq qalacaqlar. Fikirləşirlər ki, əgər bu əlildirsə, məsələn, belə bu evdə oturmalıdır. Yox, olmaz. Axı, bizim də yəni, dövlətə xeyrimiz dəyə bilər. Yəni, biz istəmirik ki, yəni, bir yerdə oturaq, yəni, özümüzə qapılaq. Biz də istəyirik ki, yəni, cəmiyyət içərisində çıxaq, cəmiyyətə inteqrasiya eləyək. Zatən inteqrasiya eləməyə çalışırıq. Amma cəmiyyətin, belə baxıram ki, hal-hazırda yaşadığımız cəmiyyət bizə inteqrasiya olmalıdır.